İnşallah uşaq dünyaya gəlsin, sağ salamat qucağına alasan. Uşaq dünyaya gələndən sonra, yəni o dəqiqə səhnədə o görəcəyim mi Aysunu, yoxsa biraz fasilə olacaq? Açığı belə deyim, bizdə hal-hazırda yoldaşımdır ki, getmə toylara. Çox uzağa getmə, gəl bura, qaranlığa gedir elə bəlkə biraz. Yoldaşımdır ki, hələ getmə toylara falan. Bəzi insanlar da yazır ki, sən nə ehtiyacın var, niyə toya gedirsən? Biz siz, bu elədir ki, İndi Pərvin müəllim mənə yaxşı bilər də, 100 ildir sənətdədir, məndən qabaq sənətdə olubdur, hər şey bilir. Bəzən elə toylar var ki, 5-6 ay öncədən behləşirsən sən ondan. Düzdür, qurban olum. Mən 5 ay bundan qabaq toy yəsindən behləşmişəm. Biz iyona qədər artıq full doluyuq da. Mən nətər iyona bir-bir hamıya yığım deyəm ki, qadan qalım, mən gələnmirəm. Elə olmur axı. Onu da uşağın, övladın arzusudur ki, bəlkə məni görsün. O da məni istəyir ki, sevir ki, dəvət eləyir. Həm də insanlar artıq planlarını qurublar. Təbii ki, mən indi... Aysın bizim toyda oxuyacaq. Ay sağ olun. Ki, mən işsiz qala bilmərəm. Ürəyim sıxlar. Bu qızda belə enerji var ki... Mən səhnədə olmasam, amma bir şey var da... Bu çox gözəl xüsusiyyətdə əslində. Mən elə bilirəm ki, səhnədə olmasam, depresiya yaşayaram da. Yoldaşıma burdan təşəkkür edirəm ki, bu barədə mənə başa düşür. Fürsət o fürsətdir, təşəkkür edirəm. Valla, təşəkkür edirəm. Operatorımız tək verin, mən qoy çəkilirəm kənara. Qocacım, təşəkkür edirəm. Mən gəlim Kəmalə xanımın yanına. Buyur. Tanıdım lap vallahi. Buyur, buyur. Mən baxım görüm Kəmalə xanım. Əslində burdan təşəkkür edirəm. Məni anladığın üçün, dəyər verdiyin üçün. Nə yaxşı ki varsın. Sevgi etirafı oldu. Allah sizi xoşbəxt eləsin. İnşallah övladınız avqust övladı olacaq. İnşallah. Avqustda dünyaya gələcək. Allah nəsib eləsin. Amin. İnşallah. Dilavərin Əslində qız olmalıydı, dedim ya. Nə oldu qızlara? Mən də qız dürcüyəm, ha, yanındayım. Mənim, bax deyim, mənim ən yaxın dostum. DJ Roşqadır. Aha, o qız bürcüdür. Qız bürcüdür. Roşqa işlə nə dedi? Amma oğlan qız bürcü, qız bürcü fərqlənir. Dedim Roşqa, elə şey ola bilməz qaqa, bunu gözləmə. Çünki bilirsiniz necə qız bürcləri, amma sən nə dursan, sən də qızsan. Mən qız bürcüyəm. Qız bürcləri bütün bürclərlə yola gedirlər. Bütün bürclərlə. Amma özlərini çox sevirlər. Özə sən də övladın qız övladıdır. Sən bil ki, fərqlidir. Bax, onu bil. Doğrudan. Məsələn, Roşqa özünü çox sevir. Çox egoistdir. Ancaq mən. Nə bilim. Bir də ona heç nə sevdirə bilmirsən. Deyir, amma bunu günü kişi qızı giy, onu sənə Allah deyir. Heç nəyə bəyənmir. İndi də keçimsən onu evləndirməyə. Roşqaya qız tapacaq.